Axşamınız xeyir. Azad Azərbaycanla İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona da salamlayırıq sizi. Studiyada Günel Bəhramqızıdır. Yerdə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacaq. Həftənin iqtisadi mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Ağalı kəndinə köç nə zaman başlayacaq? Aqrar İnnovasiyalar Mərkəzinin direktoru kənd sakinlərini maraqlandıran məqamlara aydınlıq gətirəcək. Neftin kəskin bahalaşması Azərbaycana nə vəd edir? Sahibkarlara kiçik məbləğli kreditlərin verilməsi sürətləndiriləcək. Yeni model təqdim olundu. Ölkədə çay yığımının ilkin mərhələsi başa çatdı. Çayçıların əsas qayğıları nədir? Zəngəzur dəhlizi yalnız yüklər üçün deyil, elektrik enerjisi üçün də mühüm ixrac marşrutu ola bilər. Prezident İlham Əliyev bu həftə keçirilən Xəzər Neft-Qaz sərgisində çıxışı zamanı bu barədə açıqlama verib. Dövlət başçısı deyib ki, biz işlərə başlamışıq və bu istiqamətdə investisiya ilə bağlı artıq praktiki adımlar atırıq. Hər bir məsələdə şaxələndirilmənin vacib olduğunu qeyd edən Prezident İlham Əliyev TANAP kəmərinin genişləndirilməsi imkanlarına da toxunub. And also we can also think about expansion of TANAP. Həmçinin biz TANAP-ın genişləndirilməsi haqqında da düşünə bilərik. Çünki mən artıq dediyim kimi, Azərbaycan qazına tələbat artır. Bunun üçün potensial var, siyasi iradə var. Beləliklə, biz təbii qazın nəqli ilə bağlı infrastruktur imkanlarımızın potensial tələbatın səviyyəsinə gətirilməsi üçün vaxt itirməməliyik. Burada yalnız TAP deyil, həm də Cənubi Qafqaz boru kəməri və TANAP sürətli qaydada genişləndirilməlidir və biz bunun üzərində çalışırıq. South Caucasus pipeline and TANAP. So we are working on that. Ölkəmizdə sahibkarlıq subyektlərinin və müəssisələrinin fəaliyyətinin təşviqi nəticəsində müxtəlif sahələr üzrə məhsul istehsalının artım templəri əhəmiyyətli şəkildə sürətlənib. İqtisadiyyat naziri Mikayıl Cabarov belə deyib, bildirib ki, qeyri-neft sektorunun inkişafında prioritet sahələrdən olan emal sənayesində bu ilin 4 ayında ötən ilin müvafiq dövrünə nisbətən əlavə dəyər 12,2%, qeyri-neft emal sənayesində isə 22,6% artıb. Qeyri-neft-qaz sektorunda əsas kapitala yönəldilən vəsaitlərin həcmi bu ilin 4 ay ərzində ötənli müvafiq dövrü ilə müqayisədə 17,9% artıb. 2021-ci ilin yanvar-aprel aylarında bu göstərici 2020-ci ilin eyni dövrünə nisbətən 15,2% az idi. Dünya bazarında neftin qiyməti yenidən artıb. Təkcə may ayında Brent markalı neftin qiyməti 17% artaraq hər barel üçün 105 dollardan 123 dollara qədər yüksəlib. İqtisadçıların fikrincə qara qızılın qiymətindəki artımlar Çində karantin qaydalarının yumşaldılması və Avropa İttifaqının Rusiya neftindən imtina müzakirələri ilə əlaqəlidir. Bəs neftin bağlaşmasının Azərbaycana təsiri hansı formada olacaq? Mütəxəssislərin fikirlərini öyrənmişik. Rusiya neftinin Avropa bazarlarından çıxarılması həm Rusiyanın neft-qaz sektoruna, eyni zamanda Avropanın özünün də enerji təhlükəsizliyinə mənfi təsir göstərəcək. Avropa İttifaqının Rusiya neftindən imtina ilə bağlı qərarını şərh edən enerji üzrə ekspert Zəfər Vəliyev bu fikirdədir. Qeyd edək ki, Avropa İttifaqı ilin sonuna dək Rusiyadan neft idxalını 90% azaltmaq barədə razılığa gəlib. Ekspert hesab edir ki, bu qərarın icrası Avropa üçün asan olmayacaq. 2021-ci ildə Rusiyanın gündəlik Avropaya neft ixracı təxminən 3,7 milyon barel təşkil edəmişdi. Bunun 800 min bareli gündəlik Drujba neft kəməri vasitəsilə gerçəkləşdirilibdi. Təxminən 1,7-1,8 milyon barel isə dəniz tədarükü vasitəsilə həyata keçirilib. Avropa ölkələrindəki mövcud emal güclərinin böyük bir əksəriyyəti Urals neftini hesablanır. Çünki Urals nefti orta ağır neft qrupuna aiddir. Tərkibində ağır metalların faizlə miqdarı yüksəkdir və bu həzmlərdən birdən-birə imtina etmək eyni zamanda Avropanın enerji təsisatında, əsasən də neft məhsulları təsisatında, o cümlədən dizel yanacağında və eyni zamanda aviakerosin təsisatında çox ciddi fəsadlar törədəcəkdir. Bütün bu proseslər fonunda neftin qiyməti artır. Azərbaycanın ixrac etdiyi Azeri Light markalı xam mal da bahalaşır və bir barelin qiyməti 130 dollara yaxınlaşıb. Ekspert bildirir ki, Azərbaycan nefti digər markalardan daha yüksək qiymətə satılır və artım davam edə bilər. Həm Azeri Light markalı ixrac neftimiz, həm də Bakı-Ceyhan-Tiflis neft qarışığının
Brent etalon markalı neftə nisbətdə qiyməti Aralıq dənizi rayonlarında, eyni zamanda Avropanın digər periferiyalarında 8-9 dollar premiyalə satılacaq. Ola bilər ki, bu iki rəqəmli ədədə də çevrilə bilsin. Çünki artıq bazarda balans pozulubdur. Bəs neftin bahalaşması dünyada dolların zəifləməsinə səbəb ola bilərmi? Ekspertlər hesab edirlər ki, əvvəllər neftin qiyməti ilə dolların məzənnəsi arasında birbaşa asılılıq olsa da, indi bu belə deyil. Buna görə də neftin bahalaşması dolların zəifləməsi anlamına gəlmir. 2021-ci ilə kimi neft qiymətlərinin təyin edilməsində maliyyə bazarlarının rolu 60%-ə yaxın idi. Tələb təşkil balansının iştirak payı isə hardasa 40% idi. 2021-ci ildən sonra bu vəziyyət dəyişib. Yəni, dollar indeksi ilə neft qiymətləri arasında tərs sıx əlaqə pozulubdur. Məsələn, bu ilin mart ayından başlayaraq Amerika Birləşmiş Ştatlarının federal ehtiyat sistemi bir neçə dəfə uçot stavkalarını qaldırdı, amma neft qiymətlərinin bu durdurmadı. Əksinə, neft qiymətləri qalxdı. İqtisadçıların fikrincə, neftin bahalaşması ixracatçı olaraq ölkəmizin marağındadır, amma kəskin artımlar neft bazarı üçün potensial risklər də formalaşdırır. Məsələn, Amerika Birləşmiş Ştatlarında şist neftinin hasilatının kəskin artımı bazarda süni köpüklər yarada bilər, bu da qiymətin kəskin enməsi ilə nəticələnir. Bu səbəbdən də neft ixracatçıları üçün qiymətin 80 dollar civarında sabitləşməsi daha məqsədə uyğun sayılır. Qeyd edək ki, ölkəmizdə 2022-ci ilin dövlət büdcəsində bir barel neftin qiyməti 50 dollardan hesablanıb. Neftin bir barelinin 10 dollar bahalaşması dövlət neft fonduna əlavə olaraq 1,4 milyard dollara qədər vəsaitin daxil olması deməkdir. Ülviyyə Sabirqızı, Şəhriyar Əhmədli, Vəfa Şəhlayı, İqtisadi Zona. İqtisadiyyat Nazirliyinin sahibkarlığın inkişafı fondu kiçik kredit scoring modelini təqdim etdi. Bu model sahibkarlara verilən kiçik kreditlərlə bağlı müraciətləri xeyli asanlaşdırmalıdır. Modelin üstünlükləri nədir və necə işləyəcək? Sahibkarlığın inkişafı fondu məsələyə aydınlıq gətirib. Azərbaycanda güzəşli kreditlər üzrə kiçik kredit scoring modelinin tətbiqinə başlanılıb. İqtisadiyyat Nazirliyinin sahibkarlığın inkişafı fondunun təqdim etdiyi yeni model sahibkarların işini xeyli asanlaşdıracaq. Fondun kredit və zəmanət şöbəsinin müdiri Emin Şirinovun sözlərinə görə scoring modeli sayəsində müraciətlərə baxılma zamanı şəffaflıq və operativlik təmin ediləcək. Scoring model kredit məbləği 200 min manat və ondan az olan kredit müraciətləri üzrə investisiya layihələrinə dair təqdim edilmiş məlumatların emalını, layihənin təhlilini və qiymətləndirilməsini təmin edən avtomatlaşdırılmış modeldir. Yeni modelin tətbiqi investisiya layihələrinin ekspertizası prosesinin sadələşdirilməsinə də xidmət edir. Eləcə də kredit müraciətləri üzrə aparılan ekspertizaların keyfiyyətinin və səmərəlliyinin artırılmasına, həmçinin investisiya layihələrinin təhlilində vahid yanaşmanın tətbiqinə imkan yaranır. Scoring model sahibkarı subyektlərinin mövcud maliyyə göstəriciləri əsasında proqnoz maliyyə hesabatlarını da formalaşdırmaq imkanına malik olduğundan, kredit təşkilatları tərəfindən həmin hesabatların hazırlanmasına sərf edilən vaxta qənaət olunmaqla sahibkarların kredit vəsaitini əldə etməsi daha qısa müddətdə təmin ediləcəkdir. Scoring modelinin üstünlükləri və tətbiqi ilə bağlı kredit təşkilatları üçün onlayn maarifləndirici təlim də keçirilib. Gələcəkdə 200 min manatdan yuxarı kreditlər üzrə də scoring modelinin tətbiqi nəzərdə tutulur. Ülviyyə Sabirqızı, Ələkbər Baxşıyev, Vəfa Şəhlayı, İqtisadi Zona. Ölkədə çay yığımının birinci mərhələsi artıq başa çatmaq üzrədir. Astarada fermerlər bu ayın ikinci yarısında növbəti yığıma hazırlaşırlar. Bəs çayçıların əsas qayğıları nədir? İlkin məhsuldarlıq ümumiyyətlə onları qane edibmir. Əməkdaşlarımız Astaralı çayçılarla həm söhbət olublar. Ətraflı sujetimizdə. Birinci yığımı may ayında qurtarmışıq, başlamışıq və qurtarmışıq. 18 ton çay yığmışam. İndi kultivasiya işi gedir. Suvarma indi 1-2 gündən başlanar. Ona hər şey hazırlı görülüb. Fermer Firudin Qasımov uzun illərdir Astara rayonunda çayçılıqla məşğuldur. 20 hektar torpaqda becərdiyi çay kollarından 2 sortda əla və birinci növ çay götürür. Toplanan məhsulun kilosunu 1 manat 1 manat 50 qəpik arası çay emalı fabriklərinə təhvil verir. Fermer indi ikinci yığıma hazırlaşdığını bildirir. İlin axırına kimi də çalışaram bir 45-50 tona çatdırım ona. Nastara çayı ekoloji təmiz çaydır. Ona heç bir qatqı vurulmur. Bizim çayımız dəmlənsə,
3 saatda qalsa, 5 saatda qalsa öz tamını da verir. Fermerlər deyirlər ki, çay bitkisi əkiləndən 7-8 il sonra məhsul verir. Xüsusi qulluq tələb edir. Qışda şum işləri görülür, daha sonra gübrə səpilir. Əgər vaxtında qulluq olunsa, mövsümdə 4 dəfə çay yığmaq mümkündür. Çay yığımı payız aylarına qədər davam edəcək. Əsasən, əvvəllər 3 yarpaqlı buket çayları yığılır, sonra çayın digər növlərindən də aylarla əlaqədar, yağışla, yağıntı ilə əlaqədar yığıntısı istifadə olunur. Qadınlarımız bu çay yığımı sahəsində çox çalışırlar. Çay yığımından sonra çaylar maşınlar vasitəsilə çay fabriklərinə daşınır, orada müxtəlif çeşidlərə ayrılır. Azərbaycanda mövcud olan çay plantasiyalarının təxminən 4-də biri, çay istehsalının isə yarıdan çoxu Astara rayonunun payına düşür. Fermerlər deyirlər ki, yaxşı məhsul əldə etmək üçün əlverişli hava şəraiti ilə yanaşı çay plantasiyalarına il boyu düzgün aqrotexniki qulluq göstərilməlidir. Suvarma da vaxtı-vaxtında aparılmalıdır. Qabaqlar atla kultivasiya verirlər, yəni belləmə. İndi Şirlankdan balaca mini traktorlar gətirirlər, onunla demək, peliyirlər. İnsanlar da gəlib burada yığırlar, yaxşı da əmək haqqı verirlər. Suvarma da əladır. Müraciət edirik Suvarma Sistemlər İdarəsinin rəisinə, o da bizə müqavilərlə su verir. Azərbaycanda 2018-2027-ci illərdə çayçılığın inkişafına dair dövlət proqramının icrası çərçivəsində çay plantasiyalarının əkin sahələri artırılıb. 2027-ci ilə qədər əkin sahələrinin 3000 hektara, yaşıl çay yarpağı yığımının isə 8,5000 tona çatdırılması nəzərdə tutulur. Görülən işlər nəticəsidir ki, çay ərazilərinin, əkin əraziləri artmaqdadır. Hər ötən ildə bu artır. Dövlət tərəfindən buna subsidiya verilir Kənd Təsərrüfatı Nazirliyindən və 2021-ci ilin yekun nəticələrinə baxdıqda çay plantasiyalarının əraziləri 1000 hektara keçmişdi və hektara düşən məhsulları da artır. Bu 16 sentnerdən artıqdır və bu dövlət proqramından başqa Azərbaycanda çayçılıqla bağlı həm iqtisadi məsələlər də, yəni aktiv olaraq davam edir. Azərbaycanda istehsal olunan çay həm xarici ölkələrə ixrac olunur, həm də daxili bazarlarda satılır. Yerli bazarda 1 kiloqram çayın qiyməti növündən və keyfiyyətindən asılı olaraq təxminən 10 manatdan 100 manata dək dəyişir. Xarici bazarlar üçün hazırlanmış premium çayların qiyməti isə hətta 500-2000 manata çatır. Bu ilin yanvar-aprel aylarında ölkəmizdən xaricə 536 ton çay ixrac edilib. İxrac olunan çayın dəyəri 3,3 milyon dollar təşkil edib. Ülviyə Sabirqızı, Zaur İsmayılov, Mirrəsul Cəfərov, Vəfa Şəhlayı, İqtisadi Zona. İqtisadi Zonada hörmətli tamaşaçılar, Azərbaycanın ilk ağıllı kəndi, Zəngilanın ağalı kəndi artıq sakinlərini qəbul etməyə hazırdır. Ötən həftə Prezident İlham Əliyev ağıllı kənd layihəsinin birinci mərhələsi üzrə açılışda iştirak etdi. Kənddə qurulan infrastruktur, sakinlər üçün yaradılan şərait barədə suallarımızı bugün Kənd Təsərrüfatı Nazirliyinin Aqrar İnnovasiyalar Mərkəzinin direktoru Əkbər Abbasovla müzakirə edəcək. Əkbər müəllim, axşamınız xeyir olsun, xoş gəlmisiniz. Hər vaxtınız xeyir, xoş gəlmisiniz. Əkbər müəllim, ilk olaraq sualımız belə olacaq. Bugün Ağalı kəndində hansı işlər tamamlanıb və sakinlərin orada yaşaması üçün işlər artıq tam yekunlaşıbmı? Mən artıq bir gün əvvəl Ağalı kənddə olmuşam. Yəni, Cənab Prezident birinci mərhələnin açılışında 27 may tarixində iştirak elədi. Biz təxminən 5-6 gün sonra təkrar ziyarət etmək imkanımız oldu. Yəni, kəndin ümumiyyətlə tikintisindən tam məlumat olmayan bir şəxs üçün kənardan baxanda kənd artıq tam hazır görünür. Təbii ki, bu belə deməyə bizə əsas verir. Çünki orada yaşayış üçün artıq bütün infrastruktur layihələr artıq demək olar ki, sona çatıb və artıq birinci mərhələ bununla bitmiş sayılır. Burada isə, daha sonra isə digər mərhələdə isə insanların hissə-hissə kəndin sakinlərinin bura köçürülməsi ilə davam edəcək. Yəni, misal üçün verə bilərəm ki, bütün infrastruktur layihələri dedim, yəni ümumiyyətlə bir yaşayış məntəqəsində normal həyatın təşəkkül tapması üçün orada zəruri olan təbii ki, birinci sosial obyektlərdir, infrastruktur layihələridir. Gördüyünüz kimi kənddə tam yüksək ağıllı texnologiyalarla təchiz olunmuş məktəb, həmçinin burada tibb müəssisəsi, inzibati idarə etmək üçün bina və digər ümumiyyətlə bu ağıllı kənd dedisiniz, ağıllı kəndin də digər özündə elementlərini ehtiva edən və bu necə deyirlər, əsas idarə etmə məntəqəsi olan situasiya idarə etmə mərkəzi bu kimi digər infrastruktur obyektləri artıq istifadəyə tam hazırdır. Növbəti mərhələ üçün kənd öz sakinlərini qəbul etməyə artıq hazırdır deyə bilərik. Aydındır. Bəs müraciətlər varmı? Yəni, kəndə qayıtmaq istəyən sakinlərdən, vətəndaşlarımızdan müraciətlər varmı? Və ümumiyyətlə, köç nə vaxta nəzərdə tutulur?
Məsələ biraz məntiqə aracılığı ilə açsaq, bilirsiniz ki, bu kənddə 200 fərdi evin tikintisi yekunlaşıb, növbəti mərhələdə isə cənab prezidenti qeyd elədi, daha 150 evin tikintisi nəzərdə tutulub. Bu, ümumiyyətlə, layihə ortaya çıxmamışdan öncə də, yəni bu konsepsiya hazırlandığı dövrdə Ağalı kəndin daha əvvəl o 1-ci, 2-ci, 3-cü Ağalı kəndlərinin 1500-ədək, 1400-dən artıq 1500-ədək əhalisinin demək olar ki, hamısı ilə təmasa keçilib, onların ehtiyacları müəyyənləşdirilib, onların ümumiyyətlə qayıdışla bağlı fikirləri onlardan soruşulub. Ya ümumiyyətlə, buna görə də kəndin birinci mərhələsində tikilən 200 ev rəqəmi, bu sadəcə olaraq bir simvolik rəqəm deyil və yaxud da ki, hər hansısa bir memarın daha gözəl arxitektur quruluş verməsi üçün hansısa bir yaşayış məntəqəsini nəzərdə tutulmuş bir rəqəm deyil. Bu, həmin birinci mərhələdə köçəcək insanların sayına uyğun müəyyənləşmiş ev sayıdır. Və nəzərə alsaq ki, orada 42 mərtəbəli, 161 mərtəbəli ev var. Otaqların sayı və mənzillərdəki yaşayış sahəsi dəyişir. Ona görə də bunu tam arxayın demək olar ki, həmin hansı ailələrin qayıdacağı, həmin ailələrin ailə tərkibində neçə şəxsin olacağı, nə qədər ümumiyyətlə birinci mərhələdə şəxsin dönəcəyi, bu artıq məlumdur. Bəli. Amma nəzərə alsaq ki, sakinlərin sayı kifayət qədər çoxdur, geri dönmək istəyənlərin, sakinlərin də böyük əksəriyyəti geri dönmək barədə planlarını artıq təsdiq ediblər. Buna görə də işlərin mərhələli şəkildə aparılmağı bu ərəfədə daha doğru olardı və onu artıq sizə deyə bilərəm ki, köçürülmə prosesi yaxın vaxtlarda başlayacaq və indidən bu xoş xəbər də vermək olar ki, artıq sentyabrın 15-ində ilk ağalı 30 ildən sonra, demək olar ki, 30 ildən sonra ilk ağalı şagirdləri öz məktəblərində təhsillərini başlayacaqlar və yaxud da ki, davam etdirəcəklər. Çox gözəl. Ağalıya qayıdacaq sakinlər üçün başqa hansı imkanlar yaradılacaq? Məsəl üçün, evlərin tikilməsi aydın məsələdir, amma onların məşğulluqla təmin olunması üçün onlara əlavə dəstəyin göstərilməsi, imkanların yaradılması nəzərdə tutulurmu? Ümumiyyətlə, bu qayıdışla bağlı bir qədər geniş məlumat verməyinizi xahiş edirik. Məsələ iki, necə deyələ, baxış bucağından baxmaq olar. Birincisi, ümumiyyətlə, işğaldan azad olunan ərazilərdəki vergi güzəştləri və digər dövlətin təsdiq edəcəyi digər dəstək mexanizmləri, həmçinin də sahibkarlara yaradılacaq digər şəraitlər və bir başqa perspektiv isə burada hal-hazırda ümumiyyətlə, məsələn, kənd təsərrüfatında fermerlərə verilən hansı dəstəklər var, bu da var. Yəni, qeyd edə bilərik ki, ağalı sakinlər bunun hər iki imkanlardan yararlana biləcəklər. Birinci, əgər biz kənddən danışırıqsa, bu ağıllı kənddə olsa, bildiyimiz ənənəvi kənddə olsa, birinci məşğuliyyət kənddə təbii ki, kənd təsərrüfatıdır, fermer fəaliyyətidir. Ağalı kənddə də bu fermer icma qrupu olacaq, sırf ağıllı kənd təsərrüfatıyla məşğul olan həm bitkiçiliklə, həm heyvandarlıqla. Təbii ki, məşğulluq tək bundan ibarət deyil, elə adını sadaladığım dövlət qurumlarının məktəblərin, məktəbin, daha doğrusu tibb müəssisəsinin, idarə etmə müəssisəsinin, hidroenergetika stansiyasının, həmçinin orada yaradılacaq bir çox istehsal sahələrinin, məsələn, burada pendir istehsal müəssisəsi olsun, beton istehsal müəssisəsinin qurulması nəzərdə tutulur, sement beton istehsal müəssisəsinin. Həmçinin də bir başqa məqamı da verin, biz daha çox gələcəkdən danışırıq, yaxın gələcəkdən, növbəti aylardan danışırıq. Amma artıq qeyd edə bilərəm ki, mənim son səfərimdə mən Ağalıda artıq fəaliyyət göstərən kafedə naharımı elədim və geri dönüşdə də Ağalıda yerləşən marketdən, siz cənab prezidentin ziyarətində də gördünüz işləyən, çalışan marketi. Digər orada market təbii ki, tək Ağalı sakinlər üçün nəzərə tutulmayıb, çünki o çox qaynar bir nöqtənin ortasında yerləşir, tikinti, infrastruktur və s. Geri dönəndə də Ağalıdan həmin marketdən də bazarlıq elədim və xatirə olaraq da həmin o çəki özümdə saxlamışam. Nə gözəl, nə gözəl. Əkbər müəllim, bəzən Ağalı kənd dedikdə insanlar üçün mürəkkəb bir texnoloji park deyək, texnoloji alətlərin yerləşdiyi bir məkan başa düşülür bəlkə də, amma yəqin ki, yaşlı insanlar bu barədə bir qədər məlumatsızla və onlar üçün orada yaşamaq da çətin görünə bilər. Bəs əslində necədir? Yəni, Ağalı kənddə ağalı dediyimiz texnologiyalar konkret hansı sahələrdə istifadə olunacaq, tətbiq olunacaq? Təbii ki, bu məsələ Kənd Təsərrüfatı Nazirliyinin də diqqətindən kənara qala bilməzdi konsepsiya hazırlananda və Ağalı kəndinin sakinləri ilə həm qayıdışla bağlı planlarında, həm digər məsələlər müzakirə olunanda prioritet məsələlərdən biri də onların bilik və bacarıqları idi. Xüsusilə, məsələn, Ağalı kənd deyəndə birinci yanlış yönləndirmə ondan ibarətdir ki, insanlar daha çox robotlardan, pilotsuz uçuş aparatlarından, bütün ümumiyyətlə məişət qayğılarını və istehsal prosesini əhatə edəcək texnologiyalar nəzərdə tutulur. Amma bu tam olaraq belə deyil. Çünki Ağalı kənddə istehsal prosesi, yaşayış bildiyimiz digər kəndlərdə kim olacaq? Burada artıq bir robot texnologiyasından və yaxud da ki, insanüstü bir varlıqların bir hərəkətindən söhbət gedmir. Ehtiyacları müəyyənləşdirir. Ehtiyacları müəyyənləşdirir. Ağalı kənd təsərrüfatıdır. Fermerin yerinə təbii ki, yekunda qərarı
texnologiya verməyəcək. Amma düşünün ki, biri var ki, biz torpağa baxıb onun nəmliyini müəyyən etməyə çalışırıq. Bir də var ki, torpağın məsələn 30 cm dərinliyinə kimi yerləşdirilmiş sensordan tam olaraq 100% dəqiqliklə bilirik ki, nəmlik hansı səviyyədədir və yerləşdirilmiş lokal iqlim hava stansiyalarından isə yaxın 2 həftədə ümumiyyətlə bizdə yağış olub-olmayacağını 90%-dən artıq ehtimalla qərar verən bir sistem var. Təbii ki, belə anda suvarma haqqında qərar vermək 100% dəqiq qərar vermək mümkün olacaq. Normalda biz bunu ehtimallarımıza və keçmişdən gələn təcrübələrimizə əsaslanaraq edirik. Məncə bu misallar artıq müəyyən bir təsəvvür yaradır ki, bu heç də yəni əlçatmaz texnologiyalar, mümkün olmayan, işlətməsi çətin olan texnologiyalar deyil. Tibb xidmətinin təşkilində çox maraqlı bir yeniliyi var. Məsələn, oradakı yerli tibb xidməti müəssisəsində köşk xarakterli bir qurğu var. İnsanların o göz bəbəklərinin ölçüsündən tutmuş qanındakı şəkərin miqdarı, təzyiq və s. bu kimi əsas meyarları ölçü götürərək həm ilkin olaraq diaqnoz qoymaq imkanı var həmin qurğunun, həm də ki, maraqlı bir bu təşəbbüsə qoşulan azərbaycanlı həkimlərə birbaşa olaraq şəxsi məlumatlarını göndərir və həkim artıq monitorun o bir tərəfində, bu tək Bakıda, İmişlidə və digər şəhərlərdə yox, ümumiyyətlə, dünyada fəaliyyət göstərən bir çox məşhur azərbaycanlı həkim də bu təşəbbüsə qoşulub və onlar artıq həmin dataya baxaraq ağalı sakinlərinə birbaşa diaqnoz qoymaq xidməti də göstərəcək. Xidmət dediyim bu təbii ki, pullu xidmət deyil. Onlar hamısı xoş məramla bu necə deyək, könüllü olaraq bu işdə çalışmağa razı olan həkimlərdir. Nə maraqlı. Çox gözəl. Əkbər müəllim, biz nəzərə alsaq ki, işğaldan azad olunan ərazilərimizdə tam olaraq minadan təmizlənmə işləri hələ ki tam yekunlaşmayıb, işlər davam edir. Bu baxımdan Ağalı kəndində yaşayışın təşkilində sakinlərin təhlükəsizliyinin təmin olunması məsələləri necə tənzimlənir, necə nəzərə alınıb? Sizə tam arxayınlıqla deyə bilərəm ki, kəndin qurulduğu ərazidə, yəni ki, bu tək yaşayış evlərinin yerləşdiyi ərazi yox, kəndin yaxınlığında yerləşən örüş otlaq sahələri, kənd təsərrüfatı sahələri, suyunu yaradılmış su tutar, onun ətrafı və s. Ümumiyyətlə, kəndin xəritədə Ağalı kəndinə aid olan bütün ərazilər tam olaraq minalardan təmizlənmiş və təhlükəsiz necə deyirlər, zonadır. Yəni orada həm də orada kommunikasiya xətlərində kənarları və s. digər ərazilər kənd sakinlərinin istifadə edə biləcəyi bütün ərazilər minalardan tam təmizlənib. Ona görə də sırf Ağalı kəndindən danışıram mən. Təbii ki, hələ də minalarla, biz ona deyək, çirkləndirilmiş ərazilərimiz var, torpaqlarımız var. Amma əgər məsələ Ağalı kəndindən gedirsə, Ağalı kəndi və ətrafında bununla bağlı təhlükədən söhbət gedə bilməz. Aydındır. Və bir qədər də istəyərdik ki, perspektivdə nəzərdə tutulan Ağalı kənd layihələri haqqında da məlumat verəsiniz. Misal üçün, Füzuli rayonunun Dövlət Yarlı kəndində belə bir layihə nəzərdə tutulur. Burada vəziyyət nə yerdədir? İşlər hansı istiqamətdə gedir hazırda? Əvvəldən qısa məlumat verim ki, ümumiyyətlə Ağalı kəndində biz deyirik ki, 1-ci, 2-ci, 3-cü Ağalı kəndləri 3 kəndin yaxınlığında onsuz da yerləşən kəndlər idi. Ağalı kəndə salınıb. Dövlət Yarlı kəndi isə bir-birinə çox yaxın məsafədə yerləşən 5 kəndin birgə yaşayışını təmin edəcək bir ağıllı kənddir. Bu kənd yerləşir Köndələnçay su anbarının yaxınlığında, hansına ki, burada həm Füzuli şəhərinə gedən yol, həmçinin də aeroportun çox yaxınlığında yerləşir bu kənd. İlkin olaraq, ilkin məhəllə 450 evin tikintisi nəzərdə tutulub. Burada da bütün ağıllı texnologiyalar, hansı ki, bizim sakinlərimizin, öz yurdlarına dönəcək sakinlərimizin həyatlarını daha asandı və daha rahat yaşamasına imkan verəcək. O texnologiyalar hamısı orada yerləşəcək. Təbii ki, daha böyük kənddir, daha böyük yaşayış məntəqəsidir. Həmçinin də Köndələnçay su anbarına yaxın yerləşməyin üstünlüyü ondan ibarət olub ki, orada akvakultura, balıqçılığı da inkişaf etdiriləcək. Ağalıda daha çox hidroenergetika stansiyasından, suyun enerjisindən istifadə olunacaqsa, əsas enerji mənbəyi kimi, bu Dövlət Yarlıda isə 50 hektarlıq sahədə qurulacaq, günəş panellərinin hesabına kəndin enerji təminatı tam təmin olunacaq. Bu kimi yeniliklər var. Düşünürəm ki, növbəti aylarda həmin kəndlə bağlı da artıq tikinti prosesindəki yenilikləri izləmiş olacaq. Aydındır. Biz sizə təşəkkür edirik əfəndim, mənim studiyamıza gəldiyiniz üçün və suallarımızı bu qədər ətraflı cavablandırdığınız üçün sizinlə sağollaşırıq. Sağ olun. Hörmətli tamaşaçılar, bu həftəlik bu qədər. Siz Azad Azərbaycanla İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Qarşıda valyuta məzənnəsi haqqında məlumatımız olacaq. Sağ olun, yenidən görüşmək ümidilə.